Axşamınız xeyir olsun, dəyərli izləyicilər. Hər birinizi xoş gördük. Addım-addım verilişinə baxırsınız və bu gün də düşünürəm ki, bütün ailələri, övlad yetişdirən bütün ailələri bugünkü mövzumuz maraqlandıracaq. Bütün valideynlərdə hər zaman belə bir söz eşitmək olur ki, mənim uşağım hər şeylə maraqlanır, onun sualları bitmək bilmir. Bəli, doğrudur. Uşaqlar hər zaman hər şeylə maraqlanırlar və onların doğrudan da bu sualları bitmək, tükənmək bilmir və bəzən də valideynlər bu sualların qarşısında aciz qalırlar. Bəzən bu sualları cavablandırırlar və yaxud da bilmədiklərindən aciz qalırlar. Bu situasiyalardan necə çıxmaq olar, vəziyyətdən necə çıxmaq olar? Bax, bugün bu sual ətrafında müzakirə aparacağıq və mövzumuzun bir tərəfi də bu olacaq ki, ümumiyyətlə, uşaqlarımızı tanıyırıqmı? Nədən tanıya bilərik onları yaxşı? Studiyamızın çox maraqlı, dəyərli qonaqları buradadılar və onları sizə məmnuniyyətlə təqdim edim. Şahrıza Ağayev, pedagogika üzrə fəlsəfə doktoru, xoş gəlmişsiniz. Vəfa Əkbər, psixoloq və Zeynalova Aygün, əməkdar artist. Xoş gəlmişsiniz, hər birinizi bir daha xoş gördük. Və ilk sualım, mən istəyərdim ki, Vəfa xanım, sizdən başlayaq. Əgər uşaqları tanımaqdan söz düşürsə, söhbət bundan gedirsə, bir psixoloq kimi uşaqları ümumiyyətlə necə tanımaq olur, nədən tanımaq olur? Yəni, valideynlərin öz övladlarını tanımaqdan gedir söhbət. Əslində, burada hər bir valideyn, məncə, elə zənn edir ki, evladını tanıyır. Bu, diqqətçil valideynlərdə, müşahidə etməyə bacaran valideynlərdə bu, həqiqətən də sözün doğru tərəfidir ki, o evladını tanıyır. Çünki uşaqlar bəzən özlərini ifadə edə bilmirlər sözlə, bəzən istəklərini bildirə bilmirlər. Bunu hərəkətlə, davranışla, hətta seçimləri ilə, misal üçün, hansı cür oyuncaqları seçir və ya hansı cür yeməyi seçir, harada oynamağı sevir və ya necə oyunları sevir, bunu sadəcə müşahidə etmək, baxmaq, görmək yetərlidir ki, artıq zamanla onun zövqünə, onun seçimlərinə, onun ən azından özünü necə təqdim edəcəyini bilməyə bir məlumat toplayaq. Bu, təbii ki, bunu bacardığımız təqdirdə zamanla artıq uşaqlarda, belə deyim, özlərini baskı altında olmadan, sıxılmadan təqdim etmə formalaşır. Aha. Doğru təqdim etmə. Şahrıza müəllim, hər bir valideyn ümumiyyətlə arzusudur ki, hər tərəfli bir şəxsiyyət yetişdirsin. Hər tərəfli böyüsün onun, yəni dünya görüşü olsun, yəni şəxsiyyət kimi mükəmməl bir insan olsun onun övladı. Və müsbət insan kimi formalaşması üçün uşaqların ən çox məsuliyyət kimin və nəyin üzərinə düşür? Mən ümumiyyətlə bölgə aparmazdım. Ailədə ata, ana var. Bu uşaqların böyüdülməsi ilə əlaqədar biz müşahidə aparırıq, görürük ki, nə atanın, nə ananın uşağın böyüdülməsi ilə əlaqədar müəyyən mariflənməyə onların hər ikisinə ehtiyacı var. Hər bir ata, ana məktəbə qədər texnikum qutarmayıb ki, bununla bağlı kitab oxumayıb ki, biz çox vaxt uşaqlarımızı müəyyən qədər sağlamlığında bir narahatlıq görəndə həkimə qaçırıq. Amma əsli həqiqətdə uşaq üçün ata ilə ananın hər ikisinin necə davranmaq lazımdır, hətta hansı yaşdan. Bu çox ciddi məsələdir. Adi bir adam xəstələnəndə də həkimə gedəndə deyirsən, neçə yaşın var? Yaşı biləndən sonra həkim ona müəyyən dərmanlar yazır, ona kömək eləmək istəyir. Sizin bugünkü qaldırdığınız mövzu bütün ailələrin bu barədə demək ki, ehtiyacı var ki, müəyyən mariflənmə, müəyyən məlumatlar, müəyyən qaydalarla bağlı informasiyalar qazansınlar. Mən alqışlayıram bu addımı. Uşaqların inkişaf istiqamətləri ilə əlaqədar dünyada tədqiqatlar aparılıb, 4 istiqamətdə uşaq inkişaf edə bilir. Onun birinci istiqamətində onun fiziki sağlamlığı durur. Uşaq fiziki cəhətdən sağlam olmasa, o nə danışacaq? İkinci tərəfdən, biz uşaqların ümumiyyətlə sağlamlığını ona görə daimə diqqətə saxlayırıq ki, deyir, sağlam bədəndə sağlam ruh olar da. Amma biz indi ya indi bilərəkdən, ya ümumiyyətlə belə qayda qoyulub, valideyn adətən uşağın yeməyinə çox fikir verir.
ay uşağın yeməyi qaldı, amma onun mənəvi tərəfinə diqqət az göstərir. Mən bunu müşahidələrimdə görmüşəm. Demək, mən birinci dedim ki, sağlamlığı. İkinci tərəfdən onun idrakın inkişafı. İdrakın inkişafı son dərəcə vacibdir. Özə görürsünüz, bunlar elə bir ardıcıllıqla gəlir ki, bu mənim dediyim fikirdir, bu beynəlxalq təcrübədə təsdiq olunmuş fikirdir. Bizim məktəbə qədər kurikulum deyilən sənəd var, o sənədlərə də təsbit olunub. Üçüncüsü, uşağın estetik və yaradcılıq üzrə inkişafı. Dördüncüsü, uşağın demək, ünsiyyət məsələsi. Bak, görürsünüz, dörd istiqamətdə mən bunları ifadə elədim. İndi bunu valideyn eşidəndə özü də bilər ki, hiç mən bu istiqamətləri bilmirəm. Mən bundan xəbərim yoxdur. Amma ümumiyyətlə, elmi, metodiki, psixoloji, pedagoji yanaşmada 3-6 yaş üçün bu sənədlər var. Amma mən istərdim ki, ümumiyyətlə, valideynlər üçün bu istiqamətdə müəyyən kitablar çap olunsun. Elə bizim də, məsələn, bir yaradıcı, bir tədqiqatçı insan kimi bizim də üzərimizə müəyyən məsuliyyət düşür. Nə olar, bu valideyn bilsin ki, uşaqla ünsiyyəti necə qurmaq lazımdır. İndi biz adətən uşaqla münasibət quranda psixoloq tez-tez narahat edirik. O təkcə psixoloqun işidir. Valideyn həm özü də psixoloq olmalıdır. Valideyn özü də psixoloqun dediyi addımları özü gedməlidir. Mənim apardığım müşahidələr, doğrudan da o düşündüyüm ziddiyyətlər həyatda özünü qabarıq göstərir. Uşaq, bizim uşaqlar xüsusən, biz uşaqlarımıza deyirik, çəkil buradan. Burada sən boyda adam var. Əslində, uşaq çəkilməməlidir. Uşaq bizim davamçımızdır. O bizim yanımızda olmalıdır, bizim fikrimizi görməlidir. Eyni zamanda valideyn uşağın yanında daha məsuliyyətli olur. Öz danışığına fikir verir. İkincisi də ki, uşaqla danışanda gerə biləsən, bu hansı yaşdadır, buna hansı sualı verim? Ən, demək, narahat edici cəhət odur ki, valideyn uşaqla danışanda bəzən uşağın yaşına uyğun olmayan söhbətlər eləyir. Bu düzgün deyil. İkinci bir məsələ. Bəzən, Şahrizan əlim, məsələn, deyirlər ki, valideynlər uşaqla uşaq kimi, yəni uşaq dilində çox danışır da, belə müşahidə edirik. Amma əslində, yəni onu böyük kimi, yəni bir şəxsiyyət kimi bilib, ondan söhbət eləyəndə elə uşaqlarda o özünü böyük bilmək, o şəxsiyyət kimi hiss etmə qabiliyyəti, o his formalaşır. Yəni, necə eləməli valideyn? Necə yanaşmalıdır? Biz uşaq deyəndə bu şərti ifadədir. Tədqiqatçı alimlər sübut ediblər ki, uşaq 6 yaşa qədər özünün 70 illik informasiya elə bir ki, ruzusunu yığa bilir. Fikir verin. 70 illik. Bunu elə bilə yığa bilməz. Onun üçün uşaq aləmi var. Uşaq kukla teatrına getməlidir, uşaq səyahətdə olmalıdır, uşaq təbiətdə olmalıdır, uşaq ayrı-ayrı hadisələri müşahidə eləməlidir. Bizə bəzən elə gəlir ki, söhbət eləyən deyirik ki, narahat olma, uşaq da o bilməz. Amma sonradan uşaq o prosesləri sənin üçün elə izah edir ki, sən özün də təəccüb edirsən, bu haradandır. Bu baxımdan biz uşaqlarımızla ünsiyyət saxlayanda bu cür prinsipləri nəzərə almırıq. Mənə gələndə, mənim öz düşüncəmə gələndə valideynlə uşaq hər gün söhbət eləməlidir. Bə, siz fikir verin, uşaq başlarında rejim var. Bir də orduda rejim var. Rejimi nə üçün qoyurlar? Rejim uşağın ahəngdar inkişafını təmin edir. Əgər rejim olmasa, o gündəlik, o lazım olan məsələlər, yatmaq vaxtı, yemək vaxtı, gəzmək vaxtı, deyək ki, oynamaq vaxtları, musiqi dəqiqələri, bunlar demək, periodik olaraq həyata keçirilir və uşaq ahəngdar inkişaf edir. Bugün biz uşaqlarla danışanda onların təfəkkür imkanlarını biz ortaya qoymuruq. Sual cavabda hə, yox. Yemək yersən, bəli. Və yaxud da ki, atam var, adı nədir filan kəs. Amma biz sonraki sualları davam etdirmirik. Sual nə üçün, nəyə görə, nə səbəbdən, nə üçün belə oldu? Bu cür açar sözlər, yəni əsasını verən fikirlər ortaya çıxardan suallar qoymuruq. Hə, yoxla uşağın təfəkkürü inkişaf edə bilməz. Uşaq təfəkkürünü inkişaf etdirmək üçün mütləq uşağın gündəlik sadə təqdimatları olsun. Məsələn, uşaq məktəbdən gəlir, valideyn birini soruşur, neçə aldım, hamısına 5 aldım. Bu təqdimat deyir ki, soruşmur ki, sən küçə hərəkət qaydalara necə əməllədin, yoldan necə keçdin, təhlükə yaratmadın mı? Yəni, bunun özü də elə bir marifləndir. Bu onun həyatıdır axı, bu uşağın həyatıdır. Mən inkişafın 4 istiqamətini dedim, birinci ilə fiziki sağlamlıq və onun təhlükəsizliyi. Və bəzən deyirlər ki, çox vaxt bunu elə bağça pedagoqları da deyir, psixoloqları da deyir ki, valideynlər çox vaxt uşaqları elmi tərəfdən,
yaşayan, yəni istəyirlər ki, yükləsinlər, yəni dili öyrətsinlər, yəni belə məktəb fənlərini yaxşı oxusunlar. Məsələn, məktəbə qədər yaşlı uşaqları bir də görsən ki, hazırlıqlı şəkildə artıq məktəbə göndərirlər. Yerindəcə mən bu sözü üzr istəyirəm, kəsmək kimi çıxmasın. Buyurun. İndi bizə xeyli özəl bağçalar var, düzdür? Onlar fəaliyyətə başlamaq üçün bizim Azərbaycanda təhsil institutu var. Orada kurikulum mərkəzi var. Orada fundamental bu sahənin tədqiqi ilə bölmə var. Ya valideyn, ya həmin bağça müdürü getsin ora, öyrənsin. Bəzən deyirlər ki, bizim bağçamızda oxuyan, tərbiyə alan uşaqlar indi demək, məktəbə qədər təhsil anlayışı var. Tərbiyə anlayışı artıq təhsil anlayışının içində gedir. Əgər bu şuurlusa, bu tərbiyələnməlidir də təhsil tərbiyə xidmət edir. Nəticədir. İndi oradan öyrənməlidir və bilməlidir hansı addım atmaq lazımdır. İnformasiya, müşahidələr, informasiyalar belə nəticə bizə verir ki, yanlış addımlar çoxdur. Biz addım-addım, bu proqramın özü adında görsün nə gözəl mənə var. Addım-addım. Hər şey addım-addım olmalıdır da. Bağçada tərbiyə alan, formalaşan dörd istiqamət üzrə inkişaf edən uşaq ahəngdarlığını artırmaq istəyir bu bağçadakilər. Bu hətta yazı yazır. Bu yazı yazır qəhrəmanlıq deyil. Sabah o məktəbdə nə yazacaq bəs? Elə mən onu demək istəyirdim ki, yəni uşaqlara daha çox başqa, yəni dünya görüşünü artıracaq biliklər, ümumiyyətlə ailədə, cəmiyyətdə özünü necə aparmaq kimi, yəni vərdişləri aşılamaq daha düzgün olardı. Və bizim bir qonağımız da gəlib, yəni canlı verilişdir. Bu yəqin ki, tamaşaçılar nəzərə alarlar ki, tıxaclar var. Ona görə də Aytən xanımı mən təqdim edim. Aytən Hüseynova bağça da pedagog, psixoloq həm də. Aytən xanım, buyurun. Yəni, valideynlər daha çox nəyə üstünlük verirlər? Mənim dediklərimdə həqiqət varmı? Yəni, sizin dediklərinizin belə deyək, hər bir sözünüz altından imzamı ata bilərəm. Çünki doğrudan da indi bağçaya gələn hər 10 uşaqdan belə deyək, 9-unun valideyni ilk verdiyi sual o verilir ki, bağçanızda keçirilən dərslər. Həmişə də mənim dediyim bir söz də odur ki, siz nəzərə alın ki, niyə məktəbdə dərs deyənə müəllim deyilir, bağçada dərs deyənə tərbiyəçi deyilir. Bizim ilk işimiz bağçada dərsdən öncə tərbiyə verməkdir. Bu çox gözəl yanaşmadır. Bəli, mən yəni bu prinsiplə hər necə gedirəm ki, bizim ilk işimiz məktəbdə, yəni biz məktəbdə işləmirik. Biz tərbiyədə işləyirik, yəni ki, bağçada işləyirik. Bizim işimiz tərbiyə verməkdir. Belə deyək, uşaqlarımızı elmlə yükləmək, biz onsuz da məktəbdə zaten bu keçəcək bu dərslərin hər birini. Bağça uşağa nə verməlidir? Uşaqlıq həyatını tam yaşatmalıdır. Və məktəbdə artıq parta arxasında 45 dəqiqə əyləşib hövsələ ilə o dərsi dinləməyi öyrətməlidir. Və ona qədər ki, dövrdə o uşağın ala biləcəyi həyatdan həzzi yaşatmaq lazımdır ki, sonra doymalıdır. Düzdür. İnandırım ki, uşaq uşaqlığına doymayacaqsa, o oyuna doymayacaqsa, o məktəbdə də oxumaq onun həvəsi olmayacaq. Fikri qalacaq yerdə. Bəli, fikri qalacaq oyunda. 45 dəqiqəsində bəlkə də çox rast gəlmişsiniz ki, birinci sinif uşaqları özü ilə sevdiyi oyuncaq aparır. İnandırım sizi, bağça uşağı heç vaxt onu eləməyəcək. Çünki o artıq bağça həyatında oyuncaqlarına doyub, oyunun istənilən növünü yaşayıb. Valideynlər də bağçalardan bunu tələb eləməlidir. İlk öncə valideyn sual verməməlidir ki, neçə dərnək fəaliyyət göstərir bağçanızda. Əsas da özəl bağçalara bu aiddir. Dövlət bağçalarında bu o qədər də yoxdur. Valideyn sual verməlidir ki, siz ayda neçə dəfə ekskursiyaya gedirsiniz? Sizin sözünüzə qüvvət. Neçə dəfə teatrlara aparırsınız? Biz şəxsən öz təcrübəmizə bunu edirik. Və o uşağa daha çox, yəni bu çox, həyatda çox dünya görüşünün çox təfəkkürünün genişləndirməsinə, düzgün inkişafında böyük rol oynayır. İnandırım sizi ki, 3 yaşlı uşağa, yəni mən təcrübəmdən irəli gələn bir şeylə deyim. 3 yaşlı uşağa 40 dəqiqə şahmat dərsi keçməkdən çox o uşağı belə deyək 50 dəqiqəlik bir tamaşaya aparır və sonra o tamaşanın üzərində o uşaqla söhbət etmək o uşağa daha çox xeyirdir. Amma təfəkkürü daha çox inkişaf edir. Daha çox inkişaf edir. Ya belə deyək, əgər mən valideynlərim üçün məsləhət görürəm. Sizdə o şərait, o imkan yoxdursa uşağınızı aparıb belə deyək tamaşalara, teatrlara aparmaq. Elementar olaraq istənilən bir nağılı evdə uşağınızdan onu belə deyək bir imitasiya edin. Adi nağıl olsun, həmin cırtdan nağılı olsun. Ən primitivdən başlayaq. Oxudunuz mu? Evdə ən azı bir 3 nəfər olur da ailə tərkibi. Ata, ana, uşaq. Eliyək uşağı cırtdan. Biriniz olun uşağın cırtdanın dostları.
O qədər uşaqlar ondan həzz alır. Sonra uşaqların, əsas da əsəbi uşaqları bu daxildir, nervoloji uşaqlar. Həmişə valideyn gəlir salır ki, biz niyə niyək ki, uşaqla aramızda olan münasibətlər normallaşsın, qışqıra-qışqıra danışmayaq, daha çox ünsiyyətdə olaq. Həmişə deyirəm ki, ən gözəl terapiya bilirsiniz nədir? Uşağın evdə anasına bərabər istənilən bir yeməyin hazırlamağı. Adicə axşam süfrəsini açırsınızmı? Analarımız neynir? Yəni, gəlin də bunu boynumuza alaq. Son dövrlərin bəlasıdır. Ana planşeti, telefon verir uşağın əlinə. Uşaq mutisimə baxır, ana öz ev işini görür. Yemək hazırlayır, süfrə açır axşama. Bunu bərabər edin. Uşağı özünüzə bir növ öyrədirsiniz. Həm də əməyə öyrəşdirir. Əməyə öyrəşdirir. Uşağın inanın, təfəkkürü də onda genişləyəcək. Uşaq nə qədər əsəbi də sakitləyəcək. Həm sizin, həm uşağın. Hər axşam gecə sualları deyirəm mən ona. Axşam sualları. Üç sualdır. Hər axşam yatmamışdan qabaq sual verin. Hər bir şey səndə yaxşıdırmı? İkinci sual verin. Bu gün gün ərzində, baxça gedən uşaq olsun, gün ərzində sənə ən xoş olan nə oldu? Və üçüncü sualını deyirəm, onu sual verin ki, sən gün ərzində olanlarda nəyi dəyişə bilərdin? Yəni, bu sualları verin uşağa. Həm uşaq fikrini ifadə eləyir, düzgün düşüncələrini bildirməklə. Həm nitq inkişaf edir, həm ana ilə övladın, bu ataları da ətdəsində, bir valideyn ilə övladın arasında olan, belə deyək, münasibət sıxlaşır və səmimləşir. Və ən əsası bir sual həmişə deyirəm valideynlərinə, bu axşam suallarım idi. Gün ərzində bir dəfə də olsun uşağa sual verin ki, xoşbəxtsənmi? Xoşbəxtsən, bu sual verilməlidir. İnanırım siz uşaq yaşdan, belə deyək ki, 6 yaşa kimi, 7 yaşa kimi siz bu sualı uşağa versəz, ilk reaksiya nə olacaq körpə uşaqdır? Gülümsəyəcək. Artıq siz onu xoşbəxt edəcəksiniz. Və bu sualla böyüyən uşaq, irəlidə, yəni ki, belə deyək, artıq yaşa dolduqca özünü xoşbəxt etməmə bir imkanı olmayacaq və bu insanda. Başa düşürsün, necə? O sevmədiyi bir işlə də məşğul olmayacaq. O çalışacaq ki, özünü xoşbəxt eləsin. Yəni, uşağımızla, övladımızla maksimum dərəcədə kontakta olmalıyıq. Nəysə də bir pis hərəkət edəndə sizin sözünüzə qüvvət, bayaq dediniz, demək olmaz ki, niyə elədin? Demək olar ki, nəyə görə bunu belə elədin? Səbəbini öyrənək. Bu uşaqdır. Bu nəyisə səhv eləyə bilər. Çünki onun belə deyək, nəticələri bilmir nə olacaq. Sual verim ki, sən nəyə görə belə? Səhv eləməyə və haqqı var. Haqqı var. Yəni, öyrənə-öyrənə o böyüyü. Maksimalist uşaq böyütmək haradasa düzgün deyildir. Aygün xanım, siz 3 övlad anasısınız və bu deyilənlərdən, Aytən xanımın dediyi o suallardan, yəqin ki, övladlarınızla bax, bu cür ünsiyyətdə olursunuz və yaxud da onlar sizə hansı sualları verir, ünvanlayır. Bax, bu barədə istəyərdim görüşək. Əlbəttə ki, mən də bu suallarla rastlaşıram. Təbii ki, bunların öz yaş periodları var, az yaşlı vaxtlarında başqa suallardır, başqa problemlərdir. İndi artıq mənim övladlarım məktəb dövründədirlər. Onların verdiyi suallar fərqlidir təbii ki. Burada təkcə, düzdür, mən tək valideynəm. Yük təkcə mənim boynuma düşdükdə burada mənə yardım olurlar mənim atam, anam. Onların da böyük kömək olur. Çünki burada iştirak eləməlidir. Nənə, baba da varsa. Onların da yükü bir götürməlidirlər üzərinə. Çox maraqlıdır. Ümumiyyətlə, yəni ailələrdə harda nənə, baba varsa, onlar daha çox kontakta olurlar uşaqlarla. Yəni, ananın, atanın biraz başı qarşıq olur, onlar cavandılar, yəni işə gedirlər, gəlirlər, bəzən yorulurlar, ona görə kontakta ola bilmirlər. Sizdə necə? Siz daha çox kontakta olursunuz, yoxsa? Daha çox valideynlərim kontakt. Çünki mən sənətdə olan adamım, biraz yaradıcılığım var, aktrisalığım indi görmüşsünüz. Ondan öncə mənim ifaçılıq fəaliyyətim var. Bunlar maraqlansanız, daha geniş baxsanız, genişdir fəaliyyətim. Ona görə övladlarıma çalışıram. Çalışıram ki, onlara vaxtımı ayırım, suallar verirlər, o sualları da cavablandırıram və valideynlərin köməyi çox olur, təbii ki. Bu suallar, uşaqların ünvanladığı suallar çox maraqlı mövzudur əslində. Bunu davam eləyəcəyik, amma bir süjetimiz var. Minarənin hazırladığı süjetə baxaq, sonra söhbətimizi davam etdirərik. Kiçik yaşlı uşaqlar hər zaman ətraf mühitə maraq göstərirlər. Hər gördüklərini valideynlərindən bu nədir deyə soruşurlar. Uşaqların bu sualları əgər hər zaman valideynləri tərəfindən yetərli cavablandırılırsa, aldığı cavablar onları qane edirsə, bu sualları valideyn bacardığı qədər izah edirsə, heç bitmək bilmir. Bəzən bu suallar valideynləri hövsələdən çıxarır, suallar cavabsız qalır. Lakin uşaqlar yorulmadan, usanmadan sual verməyə davam edirlər. Bu sualların cavabını bilmədikdə, valideyn üçün ən yaxşı çıxış yolu
onların cavabını araşdırmaq, öyrənmək və uşağa anlatmaqdır. Onu da qeyd edək ki, bu bitməyən sualların izahını hər kəs bilmir. Bu gerçəyi uşaqdan gizlətmək olmaz. Bunu bilmirəm, amma istəsən birlikdə öyrənək ya da əmin deyiləm cümlələrini işlətmək də mümkündür. Sualların cavablarını birlikdə axtarmaqla övladlarımıza araşdırma qabiliyyətini aşılamaq mümkündür. Bu məqsədlə onlara maraqlı kitablar, ensiklopediyalar hədiyyə etmək, birlikdə kitabxanalarda olmaq çox yerinə düşər. Evdə çox sual verirsən valideynlərə? Yox. Çünki biz çox danışmırıq da, evdə mamam bizə küstürə bilər. Əşdəli üçün çox sual veririk. Çox sualımı atama verirəm. Adam, mətam, sualdan yoruyum. Atama sual verirəm, pisi qoyunuyə uzanmır. Məsəl üçün soruşuram ki, günün üstündə niyə xətlər var? Mən valideynlərimə sual verəndə mənim sözlərimə yorulurlar. Biz məktəbdə müəllimə bütün suallara cavab verir. Bəli. Evdə ən çox kimə sual verirsən? Anaya. Hansı sualları verirsən? Anana sual verirəm ki, balıq susuz qalanda yaşaya bilər. Olur ki, çox sual verirəm. Onlar da mənim suallarımı görürlər. Uşaqlarınız evdə sualı kimə çox verir sizə, yoxsa ki, atasına? Adətən mənə çox verirlər. Ona görə ki, ata evdə az olduğu üçün mənimlə çox olurlar, ona görə mənə verirlər. Məsələn, hansı suallar daha çox olur və o suallar sizi yorur ümumiyyətlə? Yox, deməzdim yorur. Mənə xoş olur uşaqlar tez-tez sual verir, mən onu cavablandırıram, onu izah edirəm. Məni çox istəyirsən, bacımı çox istəyirsən, belə suallar daha çox olur. Valideynlərə uşaqların suallarını cavablandırsın, onda uşaqların dünya görüşü, təfəkkürü daha da çox olur. Ata da, anan da rolu eyni olmalıdır ailədə. Ana, məni çox istəyirsən, yoxsa atanı? Amma nədir? Məni. Müəlliməmə çox sual verirəm, onu yorulmadan cavablandırır. Anama, papama. Məsəl ki, hansı suallar verirsən? Anama deyirəm ki, ana, mənə, məsələn, mən məktəbə getmək istəyirəm, anam deyir ki, yaxşı. O qədər sual verirəm ki, anama, atama, arada yorulurlar. Valideynlər uşaqların suallarını cavablandırsın, çünki nə qədər onlar evdə uşaqların sualını cavablandırmırsa, o qədər uşaqların sualları bitmir. Ən çox yəni uşaqlar narazıdır ata-analardan, nənə-babalardan çox razıdırlar ki, nəinki ata-analardan. Yəni, sinifdə də eyni sualları verirlər uşaqlar. Hansı ki, ən çox onları maraqlandıran qısqançlıq zəminində olan suallardır. Müəllimə, məni çox istəyirsən, yoxsa parta yoldaşını düşünür çox istəyirsən. Yəni, valideynlərə tövsiyəm odur ki, uşaqların söz toplusu, nitqlərinin aydın olması üçün uşaqların suallarına daha çox cavablandırsınlar. Elə olur ki, sinifdə uşaqlar çox sual verir. Təbii ki, biz şagirdlərin suallarına cavab verməliyik. Birinci siniflərdə daha çox, çünki onlara cavab verməyəndə inciyirlər, küsürlər. Ona görə də bizim borcumuzdur ki, uşaqların suallarını cavablandıraq, düzgün istiqamətləndirək. Təşəkkür edirik Minariyə süjetə görə. Çox maraqlı süjet idi. Doğrudan da uşaqların sualları da, cavabları da maraqlı idi. Ümumiyyətlə, uşaqlarla işləmək, yəni onların psixologiyası ilə tanış olmaq çox maraqlıdır. Əslində, çox yəni, tədqiqat işi tələb eləyir ki, onları yaxşı tanıyasan. Vəfa xanım, baxdıq və orada bəzi uşaqlar dedi ki, anamız, məsələn, yorulur cavab verməkdən. Biz, yəni, nə gizlədək? Çox vaxt bilirik ki, analar cavab verməkdən... Allah, baxsa, deyim ki, mən yoruluram. Həm yorulurlar, həm də bəzən imtina eləyirlər. Bu cavab verməkdən imtina nələrə gətirib çıxarır? Yəni, gələcəkdə nəsə psixoloji problemlərə yol açırmı? Bilirsiniz, uşaqlar fərddir və hər bir uşaq da fərqlidir. Bəzi uşaqlarda bu gətirir özünə qapanmaya, bəzi uşaqlarda bu gətirir, belə deyim, asosiallığa, yəni uşaq introvert olur, yəni daxilə vurnuq olur. Danışmaq istəmir, daha çox öz aləmini qurur, özünə oynayır, öz xəyal etdiyi, xəyali dostları və ya xəyali bir dünyasından çıxmaq istəmir. Uşaq da var ki, aqressiv olur. Onun sualına cavab vermədikdə daha çox aqressivləşir. Artıq gələcəkdə belə bir söz var ki, 10 yaşına kimi uşaqlar bizə sual verir. 10 yaşından sonra artıq biz uşaqlara sual veririk. 10 yaşına kimi artıq... Nə ilə bağlıdır o?
Bilirsiniz, uşaqlar 10 yaşına kimi uşaqlarda belə deyim, ən böyük problemlər, krizis devirləri keçir. Hı-hı. Hətta bəzi kitablarda, bəzi belə deyim, ədəbiyyatlarda bu xaric olunubdur ki, 7-8 yaş krizisi var ki, ölüm qorxusu krizisi. Misal üçün, bunu gözdən qaçırırlar çox adamlar. Bu yaşda uşaqlar belə deyim, varla yox aləminin boşluğuna düşür. Eşidir ki, qonşuda kimsə rəhmətə getdi. Eşidir ki, misal üçün, hansısa heyvan tutalım öldü, ölmək nə deməkdir, öldükdə nə olur, nə baş verir. Yəni, yanlış informasiya aldıqda artıq ilk qorxusu valideynlərin itirməsidir. Hətta çox vaxt valideynlər belə bir şikayətlə müraciət edirlər ki, elə bir ki, uşaqlaşıb, təzədənən yatağımıza gəlir, bizlə yatmaq istəyir, ağlayır, qorxur, ışığı yanılı qalmasını istəyir. Niyə? Çünki uşaqda o krizis devridir ki, onu keçmək lazımdır, onu izah etmək lazımdır. Bu bütün uşaqlarda olur, yoxsa hər bir uşaqda? Bəli, hər bir uşaqda olur. Yəni, bu krizis devridir. Necə ki, 1 yaş, 3 yaş və yeniyetməli krizisi, bu 7-8 yaş krizisi mütləq şəkildə, yəni irqindən, irsindən, dinindən asılı olmayaraq hər kəsdə keçərlidir. 10 yaşa kimi artıq bu krizislər keçir və artıq gəlir o yetkinlik çağına. Harda ki, sinir hüceyrələri daha aktiv, belə deyim, çoxalmağa başlayır. İnsan həmən, belə deyim, şəxs artıq məlumatı daha zənginləşdirir. Yəni, məlumat üzərinə, məlumat yığır, fundamentin üzərinə yığır. Və biz baxdıq video çarxı, orada çox valideynlər deyir ki, cavab verəm nə gözəl, amma inanın ki, mən deyərdim, əksər valideynlər uşağın sualından qaçırlar, hətta sualın, belə deyim, səviyyəsini belə ölçürlər. Bu nə sualda verirsən və ya uşaq-uşaq suallar vermə kimi, belə deyim, uzaqlaşdırmalarla uşaq artıq sual vermə mədəniyyətindən təcrid olunur. Hətta belə bir ifadə var, deyir, insanın intellektual səviyyəsi danışdığı sözdən yox, verdiyi sualdan bəllidir. Uşağın biz intellektual səviyyəsinə artıq təsir göstərir. Çünki o qapanır, o, belə deyim, açılmır, o fikirlərini töküb danışmır. Hətta belə bir çox vaxt deyimlər var ki, deməli, bir hadisə olubdur, bir uşaq gecə vaxtı anası uşağa kökə hazırlayırmış, aya baxıb deyib, ana, ayla niyə ulduzlar aydan balacadır? Ana deyibdir ki, belə suallar vermə, böyüyəndə özün başa düşərsən və böyük kündədən ana balaca kündələr düzəldib uşağa kökə hazırlayırmış. Uşaq belə diqqətlə baxıb-baxıb deyib, mən başa düşdüm. Aydan ulduzlar əmələ gəlir. Yəni, o artıq bənzətməyə başlayır. Və bu bənzətmələr ən yaxşı halda öz cavabını tapır və bunun o mistik və ya o xəyali dünyası əslində sadəcə bir müəyyən bir dövrdə qalmış olur və bu həqiqi o sualın cavabını tapır. Ən pis halda buna inanır və bunu fantaziyalara gətirir, çıxarır. Yəni, məhz batil inanclar da, sonra belə deyim, bayağı fikirlər də buradan formalaşır. İnsan inanır öz uydurduqlarına. Ana əgər sualın cavabını bilmirsə, elə o uşağın düşündüyü kimi cavab versə daha yaxşı olar. Yəni, vəziyyətdən daha yaxşı çıxmış olar. Nəinki böyüyəndə özün bilərsən, özün öyrənərsən, həyatın qanunu budur, belədir, yəni, get özün tap cavabını. Yəni, bu suallarda haradasa kiçik yaşlı uşaqlar. Siz, özür istəyirəm, belə bir, siz danışdınız, yadıma düşdü. Bir böyük yaş qrupu üzrə bir uşağımız vardı, yadımdadır Ayla. O mənə sual verdi ki, bir dəfə günəş böyükdür, yoxsa ulduzlar? Mən başlamıq, sən görürsən, günəş böyükdür, amma ulduzlar kiçikdir. Mən niyə? Onda mən ona izah elədim sizə ki, əslində ulduzlar günəşdən də böyükdür. Sadəcə o həddən artıq bizdən uzaq olduğu üçün bəli, elə görsən. Yəni, uşaqlar ümumiyyətcə o səma cisimlərlə bağlı hədsiz çox sualları olur. O, bəli, o mövzu əslində böyüklərə də çox maraqlıdır. Düzdür, böyüklərə də uşaqlar tez-tez rast gəlirik biz də bağçada olaraq. Yəni ki, uşaqlar səma cisimlə bağlı günəşlə, ya belə bir sual verirlər ki, müəllimə niyə payızda çoxlu yağış yağır, qışda qar yağır. Yəni, belə suallar tez-tez olur. Valideynlər də, siz necə
bəzi sualı belə axıra qədər dinləmirlər. Biz uşaqları bağçadan götürən vaxt müşahidə edirik də, uşaq yaxınlaşı valideynə deyir ki, indi hara gedəcəyik? Valideyn fikrin cəmləyib, hətta cavab verə bilmir uşağa. Fikir qalır ya telefonda, ya qıraq bir, siz necə, belə deyək də, kimsə gəldi, kiməsə nəsə deyim, müəllimədən söz soruşum. Uşaqda valideynə qarşı da bir güvənsizlik yaranır. Bilmiyorum, hiss eləmişsiniz, siz daha çox bilərsiniz. Uşaq artıq valideynə inanmır, güvənmir. Başa düşürsünüzmü? Bir də çox üzr istəyirəm, sizin sözünüzü kəstim. Bir məsələyə toxunacaq. Bu, bəlkə də bizim bir yaralı yerimizdir müəllimlərin əsasında son dövrlərdə. Valideynlər çox üstünlük verir uşaqlarını rus bölmələrinə qoymaq. Və sual verirəm ki, valideyn özü Azərbaycan bölməsini bitirib. Sual verirəm ki, bəs axşam ev tapşırığı hazırlayan vaxt sənə istərsəmə sual verəcək uşaq, nədənsə bir dərsəndə çətin olsa, necə cavab versən? Valideyn ilk dediyi olur ki, onsuz da müəllim yanına qoyacam. Başa düşdünüzmü necə? Bunu bu da bir yükləmədir əslində. Bəli, yükləmədir. Bu psixoloqlarla məsləhətləşmədilər. Bir marifləndirmədir ki, sən elementar bir sualı valideyn olaraq uşağı izah edə bilməyəcəksin. Uşaqda nə dərəcədə sənə bir inam, nə dərəcədə bir güvən yaranacaq? Nə yəni, deyək ki, valideynlər də bir marifləndirmədir. Marifləndirmədir, mütləq. Uşaqlarla necə davranmaq lazımdır? Son 3 il ərzində bu çox müşahidə olunur. Yəni, bağçalarda biz görürük. Ümumiyyətcə, rus bölmələrinə qarşı bir artıb, yəni ki, bir kütlə şəklində belə deyək, axın yaranır. Artıq bir düşünmə yoxdur. Yəni, yoxdur, bir modula keçir, belə də olmalıdır. Qonşu qoyubsa, qoy mən də qoyum. Düzdür. Və belə bir siz necə, stilətib yanıb ki, rus bölməsini bitirən uşaq daha savadlı olacaq. Əslində, elə bir şey yoxdur. Mən həmişə deyirəm ki, ilin sonunda göstərin ki, 700 bal yığan tələbələrdən biri rus bölməsi olur. Yox, yəni bu bir stilətib deyil. Valideyn elementar. Uşaq artıq deyir ki, mənim ev tapşırığıma valideyn kömək edə bilmədi. Bir cümlə belə yazdıra bilmədi. Bu yəni nə dərəcədə doğrudur? Nəzərə alsaq ki, Erik Fromm-un belə bir sözü var, deyir ki, uşaqlar əxlaqi dəyərləri, o dəyərlər sistemini özlərini avtoritet saydığı insanların mühitində öyrədilər, öyrənirlər. Bu avtoritet insanlar onların valideynləri də ən çox və müəllimləri də bura aid eləmək olar. Və valideyn də uşağa bu cür laqeyd münasibət bəsləyəndə, yəni xəyal qırıqlığı yaranır. Ən qorxusu bir siz nədir? Uşaq suallarının cavabını valideyndə tapmayanda kənar bir insanlardan cavab axtarmaq istəyir. Bu da həm məşəyə, yəni ki, yaxşı nəticələnməyə bilər. Və elementar uşaq soruşur ki, məsəl üçün, niyə pəncərədən aşağı baxmaq olmaz? Biz həmişə deyirik də, pəncərəni açıb aşağı baxma, ya qapını yad bil insanlara açma. Uşaq onu sual verir, biz onu cavablandırmasaq, uşaq onu öyrənmək üçün artıq eləyəcək. Başa düşürsünüz necə? Bu da böyük, belə deyək də, faciələrlə ki, eləyim görüm nə olur? Nə olacaq? Bəli. Yəni biz səbəbini uşağa bildirmək və yaxud ki, valideynə bəzən qərarsız olur. Necə? Deyirik ki, pəncərəni aç, evin havasını məsələn dəyişsin. Sonra deyir ki, tez ört. Və uşaq qalır ki, niyə indi bayaq belə dedi, tez fikri dəyişdi. Nəyisə dəyişəndə belə səbəbini izah eləmək lazımdır uşaq. Uşaqda qərarsızlıq yaranmasın. Lap belə yəni elmi dildə olmasa da. Bəli, bəli, sadə uşağın anlayacağı bir dildə. Bu işdə məncə ən böyük yük düşür məktəb, bağçalar və psixoloqlar. Psixoloqlar məktəblərdə, bağçalarda bir treyninqlər olmalıdır, seminarlar, maarifləndirici bir belə deyək də yığıncaqlar, valideyn iclası kimi bir şeylər olmalıdır. Gücü, enerjisi çata bilməz uşağa. İndi onu da gəlin düşünək ki, bu valideyndə nə qədər enerji olmalıdır ki, onsuz da yüklüdür valideyn. Düzdür. Ata da qaçır işə, gəlir yorğun, bəs bunu dincəlməlidir ki, sabahsı günü bəs bu ayıq başına, normal bir sağlamla geçsin işə. Bəs bu necə çatdıra bilər? Yəni, bunun da tərəfini düşünmək lazımdır. Tamamilə valideynlərin boynuna atmaq olmaz. Yox, belədir də, günü düzgün bölməkdən asılıdır. Yəni, biz müəllim olaraq, siz psixoloq olaraq hər halda valideynlərə bu məsləhətləri verirsiniz. Bəzi valideynlər, yenə deyəcəm, deyəsiz təkrar edir, amma nə edək ki, yəni budur. Elektron əşyalara, televizor, planşet, PlayStation, kompüter, bunlara önəm verir. 3 yaşında uşaqdır, valideyn gəlir bizə sual verir ki, siz gün ərzində necə bacarırsınız? Axşam o 3 saatı yuxuya qədər olan vaxtı bizi incidir. Biz də deyirik ki, uşağa mümkün olduğu qədər, tamam, 15 dəqiqə siz daha yaxşı bəs, icazə var yuxuya qədər, baxa bilər bir cizgi filminə. Bağçada nə ilə başını qatırıq biz? Rəngli kağız, aplikasiya, plastilin, nağıl. Həm də dostlarının ətrafında. Bir
axşam bunu inanın ki bölərək valideyn də edə bilər. Elementar bir plastilin verin. Uşaq nə isə bir düzəltsin, fiqur düzəltsin. Amma bəzən valideynlər onu vermirlər ki, harasa çirklənəcək. Bir söz deyəcəm və bəli inanmayasın. O valideynə mən dedim, bəlkə də eşidir, izləyirsə biləcək kimdən danışam. Dedi ki, biz qələmlə verdik şəkil çəksin, evi yazdı. Mən o moment dedim, o anda dedim ki, bəs niyə rəngli karandaşdan istifadə etmirsiniz? Valideyn belə var. Düz deyirsiniz, o heç ağımıza belə gəlməmişdi. Yəni, bəzən valideynlərlə biz necə bu cür söhbətlər aparmaq lazımdır. Marifləndirmək üçün. 20 dəqiqə belə o uşaq rəngləsə, şəkil çəksə, həm uşağın da əsəbi sakit olacaq, nəinki o virtual oyunu oynamaqdansa, valideyn də rahat öz işini görə bilər. Siz də həm siz dincələcəksiniz, həm övladınız, inanın. Bunu düzgün sadəcə olub bölmək. Olduqca onca var. Bu yerində istəyirəm bu mütəxəssisləri tənqid edeyim. Mənim lap yanımda oturan tənqid edeyim. Ona görə ki, bu söz deməyə nə var ki? Söz deməyə nə var? Eləmək məsələsi gedir. Bax, bizim verilişin missiyası odur ki, biz mesaj ötürürük. Aktrisa çox gözəl danışdı və təsəvvür elədi ki, bu deyilənləri eləmək mümkündür. Amma mən bir mütəxəssis kimi, məsələn, 200 səhifəli bir kitab yazmışam hörmətli bir professor dostumla. Məktəbə qədər yaşlı uşaqların oyun və əmək fəaliyyətinin təşkili. Bu həm də valideynlər üçündür. Nə demək istəyirəm? Yaxşı olar ki, həmin bağçanın tərbiyəçisi valideynə kömək məqsədi ilə nə olar? Qəşəyən sadə bir quraşdırma ilə bağlı bir tapşırıq versin. Özdə biz uşağın başını qatmırıq bağçalarda. Biz uşaqları məqsəd yönlü, dinamik inkişaf etdiririk. Özdə məqsəd yönlü ki, bəs 3-4 yaşda olan uşaq nəyi, hara gəlib çıxmalıdır? Bəyək, mən nəyə nöqsan tutdum ki? Deyirlər, mən öz uşağımı falan bağçaya aparım. Deyirəm, niyə? Orada uşaqlar artıq yazırlar. Halbuki birinci sinifdə, deyirəm qardaş, birinci sinifdə riyaziyyatdan 20 dairəsi imkan verilmir ki, bunun üçün psixologlar, həkimlər, alimlər, mütəxəssislər hesablayırlar ki, bu uşağın intellektual yükü budur. Bundan artıq yükləmək qeyri-mümkündür. O uşaq evdə sayıqlayır, yatmır, qaçır, yuxusuzluq keçirir və s. Bununla bağlı çoxlu mənim tədqiqatlarım var. İndi yeni bir məsələ üzərində işləyirəm ki, o da intellektual çalışmalar, məşqələr, çalışma. Uşaq o intellektual çalışma validin üçündür məsələn. Həmin o divarı yazmaz, elə onu qoyacaq qabağına uşaq iş görəcək. Özünü kəşfi. Uşaq kəşfedəndir. Uşaq axtarıb tapandır. Amma tərbiyəçi də ona istiqamət verəndir. Bunu qabaqdan planlaşdıra bilmirlər. Özdə heç vaxt biz mərhələlər üzrə bağçada məşğələ keçirirlər. Onun yoxlayanda, baxanda da ona diqqət yönətmək lazımdır. Təki bir özəl bağçada yaxşı bir binada 4 otaq var. O bağça deyil. Onu gəzməyə yeri yox. Müşahidə aparmağa yeri yox. Onun həyəti yox. Onun nə qədər vacib, lazımlı tələbləri var baxça üçün. Onların heç biri yox, baxça açmışam. Kimə lazımdır baxça? O uşaq ilə evdə oturub baxçasını keçirəcək də. Yəni, sözümün canı nədir? Bugün biz uşaqlarımıza qayğı ilə yanaşırıq. Dövlətin də xüsusi qayğıları var bu işlərə. Ki, uşaqlar baxça təmin olsun. Bax, məktəbə hazırlıq qrupları yaradılıb. Nə üçün yaradılıb? Uşaq elə bir ki, o mərhələdən keçsin, gəlsin, otursun birinci sinifdə. Bizim danışığımız da ona xidmətlidir. Bütün növ baxçalar həmin o proqramla hərəkətləməlidir. Yəni, vahid tələb, vahid standart, inkişaf istiqamətləri bərabər, qanuna uyğun şəkildə olsun. Biz dünyaya inteqrasiya edirik. İndi biz inkişaf eləmiş bir ölkəyik. Biz özümüzü Avropa ölkələri ilə müqayisə edirik. Müxtəlif sahələrdə, o cümlədən təhsildə. Bizim bugünkü, bax, görürsünüz, bir 10 il, 15 il, 20 ildən sonra görürsünüz, dünyada bizim nə gözəl mütəxəssislərimiz olacaq. Onun təməli baxçadan qoyulur. Amma baxçada baxça işini bilməyən adamlar çoxdur. Söhbət ondan getmir, uşaq yesin, yatsın. Uşaqlar yatıbları, yatsın da, yatana qədər uşaq gərək özünün oyunları ilə yatsın, onun yuxusunu görsün. Əgər uşaq bunu eləmirsə, əməkdaşlıq eləmirsə, cütlərlə, qruplarla, kollektivlə bu tədbirləri keçirmirsə, bizim söhbətimiz elə havada asılmış söhbət olacaq. Əsas məsələ dünya təcrübəsini öyrənmək, ondan faydalanmaq, onda biz tətbiq eləyəndə yaxşı nəticələr qazanacaq. Və bugün uşaqların məktəbə hazırlıq qruplarını keçmələri nə qədər ibtidai təhsilin keyfiyyətinə müsbət təsir göstərir. Bunları biz araşdırırıq. Elmi yanaşmaq, çox gözəl dediniz siz. Məsələ elmi yanaşmaq lazımdır. Yəni, sual verdi. Yaxşı sual verdisə, tutaq ki, valideynə uşaq sual verir ki, planet nədir? Və yaxud günəşdən sual verdi. Günəş özü də ulduzdur da. Günəş özü də ulduzdur, balam. Amma ən böyük ulduzdur, ən kiçik ulduzdur, ortaq ölçülü ulduzdur. Və əgər bilmirsə sualın cavabını, desin ki, gedək bir yerdə axtaraq. Və yaxud soruşur ki, quş necə uçur?
Quş necə uçur? Hı-hı. Əgər sən bunun cavabını verə bilmirsənsə, əgər bunun modelini qura bilmirsənsə, biraz elə bir danışıqla, elə bir rahatlıqla söz ver ki, o inciməsin. Bəyə siz söz danışdınız ki, o suala cavab verməyəndən nə olar? O bir də ona sual verməyəcək. Hı-hı. Suala cavab verməsə bir hesab. Məsələn, mən bunu eksperiment eləmişəm. İnduktiv, deduktiv təhqiqat var. Məsələn, tutaq ki, ən yaxşı psixoloq alimlər dünyadan danışıram. Onlar o təcrübəni məsələn bir nəfər üçün elib ümumiləşdirirlər. Və yaxud görkəmli akademikdir bu adam, psixoloqdur. Onun tədqiqatı 3 yaşda uşaq üçündür. O qədər baxçada bir qrup aparır. İndi biz deyərik ki, ay da mən gedib qrup, bəli, mənim əgər tədqiqatda düzgün nəticə çıxartmaq istəyirəmsə, doğrudan da mənim tədqiqatım 3-4 yaşda uşaq üçündürsə, mən bu yazılmış nəzəri mənbələri praktikada yoxlamalıyam. Çünki bütün elmin əsası təcrübə və müşahidədir. Əlbəttə əgər təcrübə müşahidə düz göstərmirsə, sən nə edə bilərsən? Məsələn, valideynə uşaq sual verir, ay ana, ay ata, planet nədir? Planet nədir? Nə deyəcək ona? Əgər onun planet nədir deyəcək, bilirsiniz nədir? Mən də bu arada biraz zəif məlumatım var. Onlar buna sabah cavab verim. O da razılaşacaq. Yoxsa onu siz başından uzaqlaşdırmaq üçün ki, siz mənim görmürsən, nə ilə məşğulam, nə filan. Mən bir ilk sözümdə dedim. Dedim, biz heç vaxt uşağa, uşaq ifadəsi nə yox, ona şəxsiyyət kimi yanaşaq. O şəxsiyyətdir, o hətta uşaq ana bətnində şəxsiyyətdir. Mən bir nümunə deyim sizə, ən məşhur alimlərdən biri təcrübə aparır. İki qadının hamiləlik dövrünü təcrübə edirlər. Biri bəstəkardır, musiqisidir, biri isə adi fəhlədir. Bu fəhlə olan ana uşağın həyat tərzini düşünmür. Artıq kilo götürür, yuxusuzluq keçirir, nə və çox başqa-başqa əziyyətlər çəkir, uşaq da əziyyət çəkir. Uşaq dünyadan gələndən sonra anasının südünü qəbulləmir. Amma o biri bəstəkar ananın uşağı isə dil açanda o vaxtlar onun bəstələdiyi əsəri əzbər deyir. Sonradan mütəfəkkir yazır, uşaq ana bətnində şəxsiyyətdir. Bizim o peyğəmbərimiz nə deyirdi? Valideynə müəllim deyirdi ki, 4 ay gecikmisən. 4 aydan sonra müraciət elədi ki, mənim uşağım 4 ay dünyaya gəlir, mən nə edim? Deyir, 4 ay gecikmisən. Amma bizim peyğəmbərimiz buyurdu ki, onun üstə 9 ayda gəl. Yəni uşaqdır, sonra öyrənər, özü tapar. Bu yanlış ifadədir. Biz uşaqlarımızla ilk dəqiqədən elə məşğul olmalıyıq. Bayaq qeyd elədim ki, ana özü bilməlidir ki, mən dünyaya uşaq gətirəcəyəm. O uşağın taleyini elə orada fikirləşməlidir. Təcrübə göstərir bunları hamısını. Əlbəttə. Mənim deməyim odur ki, bizim valideynlər bizim Azərbaycan mühitində uşaqlarla dostluq eləməkdə müəyyən qədər tənbəllik eləyirlər. Tənbəllik. Məsələn, sərhədi bilmirlər. Bəli? Və ya sərhəd bilmirlər. Ondan da əlavə, bağçaya hansı mən təklif eləyərdim. Məsələn, mən 10 il məktəb direktor olmuşam. Mən işimi əsasən valideynlərinə qurmuşam. O məktəbdə mənim işlədiyim dövrlərdə oxuyan uşaqlar hamısı dünyanın hər yerindən yaxşı mütəxəssisdir. Nə olar? Həmin uşaqlarla əlaqədə tərbiyəçi biraz əziyyət çəksin, gün təyinləsin. Valideyn gəlsin. Tək ayda bir dəfə, növbə ilə düşər də bir dəfə, otursun məşğələdə, dünə dağlar, oturandan sonra biraz biz ki qeyd elədik, evdə nə desə, nə deməsə, öyrəndi də orada, öyrənmədi. Yəni, hər şey yolu var, amma bunu eləmək lazımdır. Məsələn, mən dönə-dönə bu şahada çox yazılar yazmışam, çoxlu məqalələrim var. Bugün biz müharibə şəraitində yaşayırıq, bizim uşaqların oyuncaqları tank olmalıdır, tüfəng olmalıdır, nə olmalıdır, mübarizlik olmalıdır. Biz bəzən deyirik, uşaqlar bununla məşğul olsa, onlar bunu özləri üçün birdən kədərlənərlər. Yox, mübarizlik bəs nədir? Biz mübarizlik yaratmalıyıq. Özellikle bizim uşaqlarımız indiki Azərbaycan mühitində, Azərbaycandan yaranan bu şərait, bu inkişaf imkan verir ki, valideynlər də bundan yaxşı istifadə eləsinlər uşaqlarımızı dünya səviyyəsində. Biz indi insan kapitalından danışırıq. Ən böyük insan kapitalı kimdir? Uşaq. Sən uşağa uşaqlıqda diqqət göstər, onun inkişafına sərmayə qoy, belə deyək. O cəmiyyətə də xeyir versin, özünə də xeyir versin, onun gələcək yaşantısı vacib olsun. Məsələn, niyə bağçalarda mən hansız peşənin sahibi olaram? Niyə belə çalışmalar getmir? Mən tutaq, hamı deyir, mən polis olaram, prokuror olaram. Sən fikir ver. Ay bala, sən niyə sürücü olmursan? Sən niyə sürücü olmursan? Sən niyə bağban olmursan? Kosmonavt deyərdilər. Yox, indi mən bu sözü belə ürək ağrısını danışıram. Çünki o uşaq bilsə ki, doğrudan da mən halal zəhmətlə yaxşı bağban olaram, yaxşı üzüm yetişdirərəm, mən yaxşı maldar olaram, heyvan sortları və bunları şarjlamaq həm də valideyn istiqamətləndirməlidir. Əlbəttə. Yəni, övladını tanıyıb istiqamətləndirməlidir. Mən istəyirəm Aygün xanımla bu barədə danışaq ki, Aygün xanım, sizin övladlarınız, məsələn, neçə yaşlar var? 14,
9, 7. Yəni, yetərincə artıq gələcəklərini düşünə biləcək, yəni, kişik yaşlığına nəzərə almasaq. Özlər də düşünürlər, mən də onları düşündürtdürürəm. Çünki deyirəm, sizcə, artıq düşünün yəni, bu yaşlarında. Onlar, onların bu istiqaməti müəyyənləşdirməkdə sizin təsiriniz daha çoxdur, yoxsa özlərinin fikri? Məsləhət alırlar, məsləhət alırlar, mən də yönəldirəm. Təbii ki, mənə elə gəlir ki, burada valideyn də iştirak eləməlidir və izah da eləməlidir. Tam ki, gələcəkdə bunun yaşam tərzi də var, bu sərfəlidirsə, sərfəli deyil, peşə çoxdur. Ancaq yenə də düşünürəm ki, bu uyğun gəlirsə bu peşəyə ciddi baxıb getmək siz, olar. Siz necə müəyyənləşdirirsiniz ki, məsələn, hansı övladınız, hansı istiqamətdə? Misal üçün, bax, böyük oğluma mən nə desəm də, nə etsəm də, o artıq elə bir, ümumiyyəcə, hiperaktiv uşaq olub uşaqlıqdan. Həmişə öz dediyi olub. Mən hiss eləmişəm ki, bu uşağın liderliği var. Dedi, belədir, belə olmalıdır. Yəni, onunla mən bacara bilmərəm. Və xoşlanmıram uşaqları təzyiq eləməyə, tərkid eləməyə ki, bax, bu belə olmalıdır. Üzərinə də demişəm ki, mən sizin dostunuzam. Müəyyən dərəcədə, düzdür, analıq artıq o etapdan bir az da keçirik dostluğa. Düzdür, ana olaraq qalıram, ancaq dostam. Həm də atayam onlar üçün eyni zamanda. Onlar onu artıq bilirlər. Bütün suallarda mənə müraciət edirlər. Deyirəm, birinci məndən. Yəni ki, xəbəri mənə, informasiyanı məndən alın. Sonra ətrafdan onsuz da siz məlumat alacaqsınız. Həyətdə uşaqlarla oynayırsınız, məlumatı alırsınız. Biri kim olmaq istəyir, biri nəçə olmaq istəyir. Məktəbdə toplayırlar məlumatı. Ancaq ilk məlumatı ən doğru demişəm ki, məlumat anadan olacaq. Çünki sizə can yandıran, sizə daha çox sevən kim ola bilər? Düzdür, birinci valideyndir. Və sizlə razılaşırlar, yəni çox, ortaq nöqtəyə gəlirsiniz, yoxsa onlar daha çox razılaşırlar, çünki mənim sözüm onlar üçün önəmlidir. Ancaq o elə bir münasibət qurmamışam ki, ana dedisə qorxudan eləyək, yox. Artıq inam yaranır bu uşaqlarda ki, ana bu cürə düşündüsə, demək bu düzgün yoldur. Yəni, mən onun izahını verirəm, başa salıram. Bu nöqtədə görürəm ki, nöqtə nəzərdən mən o inamı qazanmışam uşaqlardan, o məni sevindirir. Bir də ki, o ki qaldı, düzdür, biz uşaqlarımıza deyirik, indi tənqidi yanaşırıq ki, kompüter veririk, bu qaçılmaz bir vəziyyətdir. Yəni, bundan qaçmaq qətiyyən mümkün deyil. Siz özünüz düşünün də, bir müasir zamanədə yaşayırıq, inkişaf etmiş ölkədə yaşayırıq, dünyada artıq bu proqres gedib. Biz necə onu məhrum eləyə bilərik? Və yaxud da ki, məhrum etdikdə biz nəyə qazanacaq? Tutam ki, bizim valideynlərimizə hər hansısa bir yeni bir çıxmış planşeti versək, yaxud da ki, smartfonu versək, artıq qavrama gec gedir. Yaxud da desən də başa düşməyəcək ki, bunu knopkanı basmaq lazımdır, düyməni basmaq lazımdır. Yəni, düşünürəm ki, uşaqlıqdan biz öyrətməliyik ancaq saatlarla oturmağına və yaxud da boş-boş oyunlara imkan verməməliyik. Düzdür. Çünki onu da doğru istifadə etməyi öyrətməliyik. Əslində, çox doğru vurğuladı. Mən də o nöqtəyə gələcəkdim ki, hər bir dövrün bir tələbatı var. Biz durub, təbii ki, 90-cı illərdə o ata-oğul problemi həmişə olubdur. 90-cı illərdə atalarımız bizdən şikayət edirdi. Biz də evladlarımızdan bu şikayətlər nə qədər getməlidir? Hər dövrdə baş verir. Hər dövrdə, təbii ki. Yəni, mən də deyirəm ki, bu nə qədər davam edə bilər ki, bu şikayət. Hər bir dövrün bir tələbatı var, bir, belə deyim, müasir bir anlayış var. Və Həzrət Əlinin belə bir sözü var, deyir ki, uşaqlar valideynlərindən çox zamanələrinə bənziyirlər. Bunu biz demək olar ki, hər verilişdə deyirik. Yəni, biraz bəlkə özümüzə haqq qazandırırıq bir valideyn olaraq. Bax, bu silahdır, bu kompüterdir, bu informasiya toplumudur orada. Bu bir silahdır. Necə ki, bıçağı deyir, baxır kimin əlindədir bu bıçaq. Xirurgun əlində bu sağaldar insanları, başqa insanlar da uğurluq eləyər, kimlərisə öldürər. Mən də uşaqlara aşılayıram ki, bax, bu informasiyadan düzgün istifadə eləyin. Siz elə bir şeylərə daxil ola bilərsiniz ki, sizin şuurunuzu, sizin həyatınızı poza bilər. Mən onu başa saldıqda o artıq anlayır ki, mən bu qızıl vaxtımı nəyə sərf eləyim? Demək, özümə lazım olan informasiyanı götürüm. Uşaqlarım, qızım, oğlum bir günlə istifadə edirlər. Məktəbdə müəllim filan şey istəyir. Nəsə haqda danışmaq, geniş haqda mövzu. O mövzunu axtarır. Mən ona icazə verirəm. Orada məlumatlar toplayırlar. Yəni, bu cür istifadə etməyi imkan yaratmaq lazım. Uzun illər, üzr istəyirəm. Baxçada bizim uzun illər təcrübəmiz var. Biz təcrübələrimizi hansı dövrdə olursa olsun, onu texnolojiləşdirməyə biz yönətməliyik. Baxça həyatında özünə xidmət var, təbiətdə əmək var, təsərrüfat, məişət əməyi var, bir də əl əməyi. Bununla bağlı nə qədər kitablar var,
İnsan əməklə məşğul olanda insan olar. İnsanın ən islah olunmayan, görürsən, islah əmək koloniyası deyirlər, görürsünüz? İslah əmək koloniyası, başqa koloniya deyə bilmirlər ki. Bağçalarda bu məsələ unudulub. Uşaq əgər otaq bitkilərinə, qulluq qaydasına yönəldilsə, o qədər evində də otaq bitkisi hazırlayar. Bəzi valideynlər deyir, sizə iş tapmırlar. Başını qatmaq nədir? Uşaq müşahidə eləməlidir. Bu gülün suya ehtiyacı var, yoxdur. Artıq müşahidəçilik başladı. Yəni, idrak dediyim ifadə var, idrak. Yəni, xarici aləmi öz beynində necə olduğunu ifadə elə, səbəb nəticəni tapsın. Biz nəysə uşağı susturmaq üçün suallarına cavab verməməliyik. Biz uşağı tədqiqata yönətməliyik. Uşaq orada görür ki, bitkini mən sulamalıyam. Nə üçün? Öz bir dənə barmağını, onun torpağını al, vuran kim biləcək? Və yaxud bitkinin yarpağı nə üçün saraldı? Nəmliyi çoxdur. Bu fikirləri özü tapanda elə bilir ki, bir kəşf elədi. Ona görə dünyada belə bir praktik var. Tərbiyəçi yönəldəndir, uşaq isə tədqiqat eləyəndir. Yəni, onun düşünməyi yönəltməkdir. Uşaq düşünməyə yönəldilməlidir kimsə tərəfindən. Axı, bunun üçün tərbiyəçi qabaqcadan hazırlaşmır. Hazırlaşanlar da var, amma hazırlaşmayanlar daha çoxdur. Bu, bizim uşaqlarımızın özünü söz ehtiyatını azaldır. Məsələn, uşaq alma sözünü çox rahat işlədir. Mən almanı xoşlayıram. Lab belə yuxarı sinif şagirdləri emal sözünü işlədə bilmir. Eski sözünü işlədə bilmir. Qrafika sözünü işlədə bilmir. Axı, biz texnika əsrində yaşayırıq, kompüter dövründə yaşayırıq. Bəs uşağın lüğət ehtiyatı haradan artar? Uşağın lüğət ehtiyatı elə bir azmaz gündəlik işlətdiyi sözlərlə formalaşır. Sual cavab ona görə deyir ki, sual ona görədir ki, uşaq yeni fikirlər ifadə eləsin. Uşaq üç sözdən bir cümlə düzəlsin. Uşaq öz fikrini çox sadə şəkildə ifadə eləsin. Uşaqda nitq inkişaf eləsin. Alimlər subut ediblər ki, nitqin inkişafının, təfəkkürün inkişafının yolu birinci nitqdən keçir. Nitq inkişaf edəndə uşaq təfəkkürlü olur. Təfəkkür üçün orqan beyindir. Beyin başlayır inkişaf eləməyə. Yəni, bu cürə yanaşmalıdır tərbiyəçi bağçadakı uşaqlara. Yoxsa... Mən Şahrıza bəyim, istəyirəm daha praktik yanaşaq bu məsələyə. Aytan xanım, məsələn, sizdə uşaqlar daha çox nə ilə bağlı suallar verirlər və onları hamısını bir-bir cavablandırırsınızmı? Belə deyək, ümumiyyətcə məşğələ zamanı uşaqlarda suallar yaranır. Sizin sözünüzə qulaq asaq. Yəni, uşaqların verdiyi suallar içərisində, məsələn, təəccübləndirən sual olub. Hansısa? Bilirsiniz necə? Olur. Açıqcası olur. Düzdür, bəzən elə suallar olur ki, yəni, onu cavablandırmaq olmur. Bilirsiniz, uşağa... psixologumuz toxundu o məsələyə. Kimsə həyatını itirəndə uşaqlar ən çox onunla sual verir. Məsələn, niyə belə deyək, niyə baba öldü? Və birbaşa risk uşaq onu izah da etmək olmur. Birincisi, ətraflı biz bir başqa hadisələr danışırıq. Belə deyək, o bizi tərk etdi. Ümumiyyətlə, məsələn, ölümü necə anlatmaq olar uşağa? Necə anlatmaq olar? Bilirsiniz, əgər bu 7-8 yaşında bir uşaqdırsa, ona müəyyən bir həm reallığı, həm də onun beyninin, yəni təfəkkürünün götürə biləcəyi müəyyən bir reallığı anlatmaq lazımdır ki, baba, misal üçün, əgər babadırsa və ya nənədirsə, hər kimdirsə, o artıq bizim aramızda olmayacaqdır, amma biz onu həmişə çox istəyirik, istəmişik də, biz hər dəfə onu anacıyıq. Bu deməkdir ki... Doğrusunu anlatmaq lazımdır, yoxsa, məsələn, bəzən deyirlər ki, harasa uzaq yerə gedib gələcək, bu cür cavablar verilmək. Əgər, misal üçün, körpə uşaq hətta belə bir hadisə olubdur, balaca bir uşaqdır, evdə balaca bir pişik olub və bu pişik ölüb. Valideyn bilməyib bunu necə ona desin ki, artıq o bizlə olmayacaqdır. Çox fikirləşib və psixologdan məsləhət alıb. Psixolog ona deyibdir ki, deyin ki, o balacaydı və biz ona baxamırdıq. O getdi anasının atasının yanına. Yəni, belə olduqda artıq uşaq rahatlayıbdır. Çünki onun 4 yaşı var, 5 yaşı var. O hələ o itkini tam olaraq
qəbul etməyəcəkdi. Amma artıq 7-8 yaşındadırsa, dediyim kimi, müəyyən mənəvi duyğular artıq onda qabarıbdır. Belə anlatmaq olar. Zaten həyat boyunca o yaşadıqca o reallığı görəcəkdir. Mən həmişə məsləhət edirəm ki, ümumiyyətlə, uşaqları reallıqdan kənar böyütməyin. Təsəlli üçün uşaqlara yalan danışmayın. Bax, o yalan cavablar nələrə gətirib çıxarır? Məsələn, cavab verən adama qarşı uşaqda bir mənfi münasibət yarana bilərmi? Güvənsizlik, o heç nə bilmir. Artıq o insan danışanda belə... Sual ona müraciət eləməyəcək ki, o mənə yenə doğru cavab verməyəcək. İnanın, ən yaxşı halda onu eləyəcək. Ən pis halda bilsiz nə olacaqdır? Artıq onun hər danışdığı sözü şübhə edəcəkdir ki, heç özü bilir ki, nə danışır. Ümumiyyətlə, yalan doğru məsələyə də biz gəlin biraz mütləq yanaşmayaq. Siz ki, bu sual məsələsi qoymuşsunuz, çox düzgün bir addımdır. Doğrudan çox düzgün addımdır. Biraz müasir yeni təlim texnologiyalarına kim tanışdırsa, ya psixolog olsun, ya xanım olsun, şübhəsi tərbiyəçi tanış ola bilər. Yəni, bizim ya dərs mühiti olsun, dəxli yoxdur. Mühazirədir, seminardır, orta məktəb dərsləridir, dəxli yoxdur, baxçalarda məşğələlərdir. Heç bir mövzu, indiki tələbə görə deyirəm, birbaşa elan olunmur. Bugünkü dərsimiz filan mövzudur. Ta ki, buxarlama mövzusunu keçirəm, məsələm deyirəm, şərt verirəm. Mən lövhəni yumşaq əskinə istadıram, deyirəm, diqqət edin uşaqlar. Uşaqlar görürlər ki, lövhə istandı. Arada bir yarım dəqiqə, bir dəqiqə içəndəsən, lövhə qurudu. Uşaqlar, nə hiss elədiniz? Lövhə, buxarlanma. Artıq mənim buxarlanma deməyə ehtiyacım yoxdur. Artıq uşaqlar hamısı bu mövzunu kəşf elədilər özləri. Çox primitiv, sadə şəkil nümunə gətirirəm də. Yoxsa mən özüm desəydim, dərsimdə anda buxarlanma deyirdi, 2 saatda danışsaydım. Yəni, onu göstərib dərsdirmək daha... Yəni, motivasiya, problem üçün sual. İndi tələb olunur ki, sual qoyulsun bütün dərslərdə və bütün uşaqlar bu suala öz fikirlərini bildirsinlər. Orada yalan dedin, ya düz dedin, bu fikir qətiyyən işlədilməməlidir. Hamı öz sözünü deməlidir və onlar fəallığı cəlb. Buna deyilər fəal təlim. Yəni, hamı iştirak elədik, o nəticəm deyim, deyəcəm indi. Burada ən düz fikir də ifadə olunur, sonra onlar özləri redaktə edirlər. Demək, burada heç kim xətirə dəymək. Biri deyir ki, mən gələ belə deyəydim. Demək, bunlar özləri, öz sözlərini tapanda onların fikri. Bu, müəllimin 100 dəfə deməyindən də yaxşıdır. Çünki bunu Sokrat özü də, hələ gör Sokrat nə dövrün adamı olub ki, o yazır ki, mən hazır bilikləri vermirəm öyrənənlərə, mən öz biliyimi onlara verə bilmərəm. Mən onlara istiqamət verirəm, onlar özləri özlərini bilikləndirirlər. Kim nəyi bilirsə onundur. Sənin dediyin onun biliyi ola bilməz. Məsələ nədən gedir? Biz uşaqlarımızı təbiət, cəmiyyət, təfəkkürlə bağlı o zəruri biliklərə yönəldək ki, onlar gələcəkdə buna faydalansınlar. O yalan mövzusundan ki, söhbət getdi. Elə mövzular var ki, onu demək olmur. Yəni ki, necə ki, öncə danışdıq, itki. Yəni, burada məcbursan müəyyən məqamlarda yalanı deməyə. Ancaq o, baxırsan ki, tədricən sən o yalanı elə başlayırsan, formalaşdırırsan, çöndərirsən. Çünki öz praktikamla, yəni mənim yoldaşım rəhmətə gedəndə, Allah ölən əvvə rəhmət eləsin, mən belə bir situasiyayla rastlaşmışam. Aşaqlarım çox az yaşlı. Və insanlar düşündüm ki, bunlar az yaşlı olsalar da bunlar bağlıdırlar axı, hansısa hisslər var, müəyyən hisslər var ki, o bağlılıq var, doğmalıq, indi doğmalığı dərk eləyirlər, eləmirlər, o başqa az yaşlıdırlar. Ancaq bağlılıq var, hisslər bağlılığı var. Nə etmək lazımdır? Yəni, yalnız onu düşündüm ki, o hisslər soyulmalıdır, yəni bir müddət keçməlidir, o müddət ərzində deməlisən ki, yoxdur burada, yəni artıq yalan danışmalısan. O nəyə görə edirik ki, o uşağı krizə salmayaq, o uşağı travma verməyək. Mən bir şey deyim sizə, yenə əvvəlki söhbətimə qayıdıram. Biz düşünməməliyik, uşaqdır, hər şey deyə bilərik. Nənə nəvəsinə yalan danışmaq fikrinə düşür. Nəvə nənəyə deyir ki, mənə pul verir. Nənə deyir ki, pulum yoxdur. Nəvə balaca uşaqdır, heç 3 yaşda yoxdur. Gedir, onun pul qabını açır. Görür, orada pul var. Deyir, ay yalancı, sən pulun varmış ki. Görürsən, uşağın leksikonunda bu söz tutub yerini. Bayaq deyirdim ki, 70 yaşa qədər informasiyonu toplayır. Artıq yalana öyrətmişsin. Bəli. Nənə deməlidir ki, pulun var, verəcəyəm. Və Şahrıza mənim, belə bir söz var, Tolstoyun sözüdür. Deyir ki,
Uşağa deyir yalan danışma deməklə düzünü de arasında çox böyük fərq var. Ciddi. Birində yalana təhrik eləyirsən, bəli, ikincisində isə bəli, yol göstərir. Bir rəzillik var, bir fəzillik var. Görə bunlar nəzərə alınsın. Biz çox bugün maraqlı bir söhbət edirik. Bu söhbətlərin nə qədər bundan danışsaq azdır. Nə qədər söhbət eləsək azdır, amma tələbat daha çoxdur. Amma psixoloq çox qəşəng söhbətlədi. Siz qəşəng fikirlərə söndünüz. Mənim yanındakı həmkarımız. Bunların səbəbkarı sizsiniz. Bu verilişin özüdür. Bu dəyərləndirilməlidir. Eyni zamanda şübhəsiz ki, valideynlər bizi dinləyirlər. Bu sahənin mütəxəssisləri dinləyirlər. Əgər hər biri bu sahədə müəyyən addım atsa, işimizin xeyrinədir. Yəni, öyrənmək lazımdır. Validin mənbə ilə tanış olmadan heç bir söhbət eləməsin. Bir də soruşur, Dədə Qorqud kimdir? Bu validin başlayır başqa şey danışmağa. Bu lazım deyil. Onu öyrən, danış. Bizim ənənələrimizdən soruşur. Öyrən, danış. Bizim uşaqlar indiki zamana uşağı. Deyir, uşaq kimin? Deyir, zamanəni. Bizim zaman uşaqlarımız çox geniş təfəkkürə malikdir. Çox sağ olun. Yazılarım birində yazıram ki... Artıq vaxtımız çox təəssüf ki, bitdi. Yəni ki, bu mövzunu davam etdirməyə dəyər. Mən sizə təşəkkür edirəm. Maraqlı söhbətinizə görə, məsləhətlərinizə görə çox sağ ol deyirəm. Çünki buradan inanıram ki, bir çox məsləhətlər alacaqlar tamaşaçılarımız. Çünki bizə baxanların əksəriyyəti valideynlərdir, müəllimlərdir. Onlara da diqqətlərinə görə çox sağ ol deyirəm. Sağ olun, gələn həftə görüşənə qədər.